Salam dostlar. Bildiyiniz kimi internetdə Rubikin kubu dediyimiz kubik Rubikin yığınına qədər müxtəlif videolar var. Videolarda müxtəlif alqoritmlər, metodlar istifadə olunur. Lakin bu metodlar, alqoritmlər sıxıcı, gəliz və yaxud da yadda qalmaz olduğunu düşünürdünüzsə, ümid edirəm ki, bu videolar vasitəsilə sadə, qısa, yadda qalan metodlarla kubik Rubikin yığımını öyrənmiş olacaqsınız. Videolarda istifadə olunan metodlar adətən təkrarlanma və əsas sabit alqoritmlərdən istifadə edilmişdir. Ümid edirəm ki, sizin üçün də faydalı olar və siz də qısa zamanda artıq kubik Rubiki yığmağı öyrənəcəksiniz, hətta yarışlara belə qatılmaq fürsətiniz əldə olar. Nəzərinizə çatdırım ki, bu sıfırdan başlayanlar üçün nəzərə tutulmuşdur bu videolar. Əgər siz artıq yığa bilirsinizsə, ola bilsin ki, istifadə olunan metod və alqoritmlər xoşunuza gələrsə, siz artıq bu metod və alqoritmlərdə istifadə etməyə başlaya bilərsiniz. Hər birinizə uğurlar, suallarınız olarsa şərh bölməsində yazmağı unutmayın. Təşəkkürlər izlədiyiniz üçün. Salam dostlar. Bu giriş videosu olacaq. Bu videoda biz kubik Rubiki yığmağa başlamayacaq. Ən vacib məsələlərə toxunacaq. Daha sonra biz alqoritmlərə izah eləyərək yığmağa da başlayacaq. Birinci növbədə kubik Rubiki seçimi haqqında deyim. Çox yaxşı olardı ki, yaylı, pürjünlü kubik Rubiklərdən tapıb alasınız. Bunların bəziləri əslində belə çox gözəl olur. Belə 3 hissədən ibarət olur. Bunları da söküb yığmaq olur. Əgər, məsəl üçün, yerlərini dəyişmək lazım olarsa və s. Və bunları da sonradan yerini belə yerləşdirmək də asandır. Və s. Yəni, bir dəfəni yaxşısını alsanız daha yaxşı olar. Çünki öyrənməkdə də çox vacib bir rol oynayır. Çalışın keyfiyyətli bir dənə kubik Rubikiniz olsun. Yəni, biləsiniz ki, artıq qırılmayacaq və daha dözümlü olacaq. Bu bir. İkinci növbədə kubik Rubikin, bu video bildiyiniz kimi iş başlayanlar üçündür, təzə başlayanlar üçündür. Onun üçün kubik Rubikin strukturunun haqqında məlumat verim. Sarı ilə ağ qarşı-qarşıyadır. Mavi ilə yaşıl qarşı-qarşıyadır və qırmızı ilə narıncı qarşı-qarşıyadır. Bu, ortadakı rənglər dəyişməz rənglərdir və tərəflərin rəngini onlar müəyyən edir. Onun üçün biz hər zaman bunlara əsasən yığacaq kubu. Bu, birinci məsələ. İkinci məsələ, biz daimi olaraq alqoritmlərdən istifadə edəcəyik, amma mən internetdə bu videolara baxıb ən yaxşılarını, ən rahatlarını seçmişəm, sizin üçün ən qısasını seçmişəm və bir şərti var ki, bu sağ-sol alqoritmləri mütləq əzbərləməlisiniz dostlar. Bunu öyrənmədən mümkün deyil. Deməli, sağ alqoritmdə sağ tərəf irəliyə, yəni sağ istiqaməti tərəfinə, üst tərəfdə isə yenə də sağ istiqaməti tərəfinə gedir. Geri qaytarırıq sağ tərəfi geriyə, sağ istiqamətinin əksinə və üstü də sağ istiqamətinin tərsinə yenə də geriyə qaytarırıq. R, right, yəni sağ deməkdir, L, left deməkdir, ştrixlar əks istiqamətdə, sağ istiqamətinin əksi deməkdir. Yəni, bu metodları siz əzbərləyib və daima biz bunları istifadə edəcəyik. Mən, misal üçün, indi videoda sizə kubik Rubik yığmağı öyrətdiyim zaman deyəcəm ki, sağ alqoritmi istifadə edirik, burada sol alqoritmi istifadə edirik. Bu alqoritmi artıq siz əzbərləyib, bu şəkildə rahat kubik Rubiki yığa biləcəksiniz. Sol məntiqdə də eyni şeydir, sadəcə sol tərəfindən edilir. Sol irəli, üst, belə deyək də, burada sağ istiqamətinin əksisi olduğuna görə üst də sağ istiqamətinin əksidir. Sonradan geri qaytarırıq solu və sağ istiqamətinə də qaytardığımıza görə üstü də sağ istiqamətində qaytarırıq. Və bu şəkildə sağ alqoritm, sol alqoritm, belə deyək də, kubik Rubikin döyünən ürəyidir, əsas bir alqoritmidir. Əlavə sizə 3 dənə daha alqoritm göstərəcəm və bununla da vəssalam, kubik Rubikimizi yığa biləcəyik dostlar. Yəni, mən internetdə ən yaxşı videolara baxıb içərisində ən rahatlarını seçmişəm sizlər üçün və heç yorulmadan 100% kubik Rubiki yığmağa nail olacaqsınız, əmin ola bilərsiniz. Sadəcə deyilənləri videoya təkrar-təkrar baxaraq, pauzanı basaraq və yaxud da nə sualınız varsa birbaşa mənim özümlə əlaqəyə keçərək suallarınızı da soruşa bilərsiniz. Beləliklə, kubik Rubiki yığmağa hazır olun. Bu giriş videosundan sonra mən sizə çalışacağım 3 hissədə kubik Rubiki yığma videolarını çəkim və ardıcıl şəkildə qoyum. Giriş videosu bu qədər.